Salam, akşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi xoş gördük. Əziz dostlar, əziz böyük ailəmiz, bugünə olan ikinci videomuzu çəkirik. Çəkilişimiz ofisimizdədir. Həftə ərzində, yəni 6 gün ərzində ayın 8-dən bugünkü gün nə qədər, 14-ünə qədər göndərilən hesabımıza yardımları və göndərilən yardımların hansı istiqamətlə xərclənməsi ilə bağlı sizlərə geniş hesabat verəcəyik. Hər birinizdən xahiş edirəm, hesabatımız çox maraqlı həm də vacibdir. Sona qədər, əziz dostlar, əziz izləyicilər, sizdən xahiş edirəm, sona qədər hesabatımızı izləyin, çünki həqiqətən vacibdir. Çünki bir ailənin əfayət bacının evinin alınması üçün göndərilən yardımlar nə qədər toplanıb, nə qədər qalıb və hesabat zamanı inşallah bir gözəl şad xəbər də eşidəcəksiniz. O yüzden xahiş edirəm ki, qaçırmayın, çünki hesabat edərkən zəng gələcək, çəkilişimiz zamanı zəng gələcək və zəng əsasında hər şey bəlli olacaq, yaxşı mənada, yaxşı tərəfdə. Xahiş edirəm, qaçırmayın. Dostlar, qardaşlar, bacılar, bax bu çəkilişə baxanlar, sizlərdən xahiş edirəm ki, videomuzu bəyənin. Videomuzu, hesabat xarakterli videolarımızı bəyənmək çox azdır. Çoxunuzun marağı olmur bu çəkilişə baxmağa. Amma unutmayın ki, nə qədər ki gözəl videolara ki baxırsınız, nə qədər ki evlər tikilir, nə qədər ki qurbanlar kəsilir, nə qədər ki ərzaqlar paylanır, nə qədər ki gözəl-gözəl işlər görülürsə, unutmayın. O işlərin hər biri bax bu adlarını çəkəcəyim şəxslərə görə görülür. Bugün bizim ayaqda olmağımızın səbəbkarı məhz adlarını bir-bir çəkəcəyim şəxslərdir ki, məhz bu insanların sayəsində 4 ildən artıqdır layihəmiz davam edir. Yəni maddi tərəfdən, təbii ki, maddi tərəfdən layihəmiz davam edir. Qəlblər, ürəklər, insanlar, bax bu adların çəkəcəyim şəxslərə səbəb bu qədər kömək olunur. O yüzden xahiş edirəm, videomuzu qaçırmayın. Efirimizə baxmasanız da sadəcə qoyun ilə telefonu bir kənara və yaxud kompüterdə, televizyədə baxırsınızsa sadəcə səsimizi dinləyin, əziz izləyicilər, əziz qardaş bacılar. Sadəcə səsimizi dinləyin. Demirəm ki, hamı otursun, mən nə deyirəm, izləsin. Xeyr, sadəcə dinləyin, yetər. Dinləyin və baxın, görün, həftə ərzində bir nəfər insan nə qədər yardım etdi, bir nəfərə nə qədər yardım olundu, kimə nə qədər borcumuz oldu, kimin evindən nə qədər yardım toplanıbdı. O yüzden xahiş edirəm ki, qaçırmayın və bəyənin. Dostlar, əziz izləyicilər, sizlərdən xahiş edirəm, videolarımızı bəyənin. Nə olar, bu videoları bəyənin, qoy kanalımız önə çıxsın. Baxın, 21 min manatı 25 günə yığırıq. Amma valla siz bu videolarımızı bəyənsəniz, hər biriniz bəyənsəniz, bəlkə də bunu qısa bir müddətdə yığarıq. Çünki çəkilişlərimizi çox insan bilmir, tanımır. Amma siz dəyərli izləyicilər istəsəniz, baxarkən bəyənərsiniz və sizdən əlavə 10 nəfər bax bu çəkilişə baxmaq şansını yaradır. Sizin bir bəyənməniz. İnanıram ki və sizlərə tam güvənirəm ki bu çəkilişimizi sona qədər izləyib və bəyənəcəksiniz. Əziz dostlar, əziz qardaşlarım, əziz mənim gözəl bacılarım. Elə istərdim ilk olaraq Cəsarət qardaşa göndərilən 6 gün ərzində maddi yardımları səsləndirəm. 30 manat Gəncəli Ramil qardaşımız göndərib. 1000 rubl
Şəkinin kiçik dəhləsindən əmi göndərmişdi. Bu pulu vermişdi Nərgiz bacının özünə şəxsən. 2000 rubl Əmirxan əmi bazarlıq pulu yollamışdı. Vermişik. 1000 rubl Murmanskidən Kamil qardaş yollayıb cəsarətə. 500 rubl Şirvan sakini Qismət qardaş yollayıb. 500 rubl Rəşad qardaş şirniyyat pulu yollayıbdı. Həm cəsarətin uşaqlarına, həm əfayət bacının uşaqlarına. 1000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş yollayıbdı. Yəni qardaş ümumilikdə 2500 rubl yollamışdı. 1000 evin tikilməyinə Səbuh qardaşı, 1000 cəsarətə 500 Ruslana yollamışdı. 500 rubl Moskvadan qardaşımız, 500 rubl Lənkəranlı Rafət, 500 rubl Metki Axotnik kanalının rəhbəri cəsarət qardaşının göyəsinlərinə dəm pulu. Əmimiz. Deməli, cəsarətin göyəsinlərinin dəyərli izləyici 10 illik dəm pulunu öz üzərinə götürdü. Allah ömür versin əmir. Allah ömür versin, indən sonra 10 il tamam olandan sonra 1-10 illikdə bənlərinin pulunu siz verəsiniz. Allah sizə ömür versin inşallah. Və 500 rubl Gədəbəyli alim qardaşımız yollayıbdı. Deməli, cəsarətin əziz dostlar, bizdə hal-hazırda cəsarətin 1000, 2000, 3000. 1000, 2000, 3000. Deməli, 3000 əziz dostlar, 4000, 5000. 5000 rubl 30 Azərbaycan manatı var. Deməli, 3, 4, 5. 5000 rubl 30 Azərbaycan manatı var. Deməli 5 vuraq 26-ya. 130 üstə də gələk əziz dostlar. 130 üstə gələk 30 manat. 160 manatı var dəyərli dostlar. 160 manatı var. Cəsarətin 97 manat borcu qalıbdı. Yəni cəsarətin artizanından qalıbdı. Gəlin bu 97-mizi çıxalım əziz dostlar. Yerdə qalan yenə cəsarətindir. Bizim də vəziyyətimiz pisdir. Özünüz qəşəng bilirsiniz. Ki, yəni Elşən Mustafayevin yəni vəziyyəti çox pisdir maddi tərəfdən. Çünki həm Səbuhu qardaşın evindən nə qədər borc üstündədir. Həm də başqa şəxslər. Ona görə də 97-ni çıxacaq ki, inşallah yerdə qalanımızı 160 manatı deməli, yəni 160-dan 97 çıxırıq. Çıxaq 97. Yerdə qalır 63 manat. Allahın izni ilə dostlar, yəni cəsarətin Səbuhunun evi tikilib qurtarana qədər cəsarətə yardımlar gələcək. Deməli, Metin Akotnik kanalının rəhbəri. İndi ümumi pul verəcəm. Bax, bu 63-ü ümumi verəcəm, dən də alar. Bax, nədir? Bilək ki, cəsarətin bizdə 63 manatı var. Hə, inşallah Səbuhunun evindən sonra da çox sayılı tamaşaçılarımız, yardım edənlərimiz bildirirlər ki, cəsarətin də evinə əl gəzdirəyin. Bax, bunu mən yox ha. Bunu çox sayılı tamaşaçılarımız, çox sayılı izləyicilərimiz bildirir inşallah. Siz necə? Mən də elə. Getdik cəsarətdən belə qurtardıq hələ ki. Hə, keçirik cəsarətin qardaşı Səbuhu qardaşın hesabına. Səbuhu qardaşın, əziz dostlar, ayın 8-dəki hesabatımızı izləsəniz, orada görərsiniz. 3293 manat borcu qalmışdır. Bu borcdan sonra evimizin tikilməyinə, bax bu şəxslər maddi yardım göndəribdir. 500 rubl Zahid qardaş. 1000 rubl Ağzıbəddən İbadət qardaş. Ümumilikdə 1500. 500 benzinə, 1000 evin tikilməyinə. 500 rubl Yaroslavdan qardaş. 3000 rubl adının çəkilməsini istəməyən bir qardaş. 20 manat Sumqayıt şəhərindən Əli qardaş. Ümumilikdə 30 manat yollamışdı. 10 manat benzin pulu. 20 manat Səbuhu Elnurə bacının qazına, işığına. Pul, Allah cibini dolu eləsin. Bu pul xərclənib. Xərclənən pulları, əziz dostlar, qarşısından hər zamanki kimi işarə qoymuşam. Mən hesablamada xərclənənlər sayılmayacaq. Siz də istəsəniz diqqətlə izləyərsiniz, görərsiniz ki, həqiqətən mi düz hesablama etmişəm. 500 rubl Lənkəranlı qardaşımız yollamışdı. Çay pulu, əziz dostlar, biz də o pul da xərclənibdir, verilib Elnurə bacıya.
Deməli, ümumilikdə 2000 rubl Şirvan sakini qismət qardaş yollayıbdır. Onun 1500 rubluna çolpa alınmasına yeni hinə 500 cəsarətə yollamışdı. Deməli 5 manat Gerenboy rayonunun Safkürt kəndindən dəyərli icraçımız, bacımız yollayıbdı. Tamara, mərhum Tamara nənənin ehsanı olaraq bacı bildirib ki, inşallah Elnurə bacı ustalara çay hazırlayanda nənəmin adından verər ehsan olaraq. Allah qəbul eləsin, ruhu şad olsun inşallah. 500 rubl Bərdəli Fuad qardaş yollayıbdı. Ümumilikdə 1000 rubl 500 benzinə, 500 evin tikilməyinə. 1000 rubl Metki Axudni kanalının rəhbəri. 1000 rubl Göygöl rayonunun Aşıqlı kəndindən qardaş. Ümumilikdə 2500 rubl yollayıbdı. 500 rubl benzin pulu. 1000 rubl Səbuhiyə. 1000 rubl Cəsarətə. Yəni Səbuhun evinə, Cəsarət qardaşının xəçliyinə. 500 rubl Zakatala rayonunun Əliyabad kəndindən qardaş. 1500 rubl Primorski kraydan İsluiski şəhərindən Göyçaylı Əmin. 1000 rubl Gəncəli Vəfadar. Ümumilikdə 1200 rubl göndəribdi. 200 rubl Nurpaşa həkimə. 1000 rubl evimizin tikilməyinə. 5 manat Murman, üzr istəyirəm. 5000 rubl Murmanski şəhərindən Yevlax rayon sakini Eyvaz əmi yollamışdı ki, övladının doğum günündə hər iki ailə üçün süpürə hazırlansın. Özünüz də çəkilişimizə baxıb gördünüz. Allah Eyvaz əmiyə can sağlığı versin. Balalarını gözünə sıraq eləsin inşallah. 500 rubl Arxangelski şəhərindən Milana Rüstəm balanın adından göndərilibdi masallı sakinləri. 2000 rubl Omski şəhərindən Elşən qardaşımız. 1000 rubl Lənkəranlı Rafət qardaş. Ümumilikdə 2000 rubl yollamışdı Rafət. 500 rubl deməli benzin pulu, 500 rubl cəsarətə, 1000 rubl evin tikilməyinə. 1000 rubl Vladivostokdan Gerenboy sakini Gerenboylu Vüqar qardaş. 500 rubl Gədəbəyli alim ümumilikdə 1500 rubl göndərmişdi. Ümumilikdə 1000 rubl 500 cəsiyə, 1000 evin tikilməyinə. 10 manat Beyləqan rayonunun 2-ci Şahsevər kəndindən Əli Heydar babanın adından göndərilibdi. 1000 rubl Göygöl rayonunun Balçılı kəndindən qardaş. 5 manat Bakıdan Vüqar qardaş ümumilikdə 10 manat göndərdi. 5 manat Səbuhu qardaşın evinin tikilməyinə, 5 manat Əfayət bacının evinin alınmağına. 10 manat deməli ümumilikdə əziz dostlar, ümumilikdə 164 manat Çinin Pekin qrupu Kənanın qardaşları göndərdi. Deməli 10 manat Kənanın özü, 10 manat adını çəkilməsini istəməyən bir Allah bəndəsi, 10 manat Əbdül, 10 manat Mehdi, 10 manat Müşfiq, 30 manat Nəsimi, 50 manat Hafiz, 10 manat yenə bir adını çəkilməsini istəməyən bir Allah bəndəsi və 24 manat Xəzər qardaşımız. Var olsun Çinin Pekin qrupu, Kənanın qardaşları, Səbuhu qardaşın evindən yarandı bu qrup, əziz dostlar, gün-gündən qrupun əhadəsi böyüyür. İnşallah ki, qrup böyüyər, daha kanalımıza gözəl yardımlar göndərlər. Digər bir qrup isə Metni Axotni kanalının rəhbəri tərəfindən yaradılıbdır. Məhz bizim bu proyektdə yardım olunması üçün özünüz də gördünüz və inşallah izləyərsiniz. Əfayət bacının evinə 2000 rubl, 1000 rubl da Səbuhu qardaşın evinə göndərilibdir. İnşallah qruplar çox fəallıq edirlər. Bir neçə qruplar da ki var, əziz dostlar, bir neçə qruplar da var. Elə bugün Hitsuti bazarından qardaşlar da 3000 rubl yollayıbdır və qeyd edirlər ki, biz də kömlaşıb evin alınmasına və ondan sonra digər nə qədər işlər görəcəksənsə, hamısına öz yardımlarımızı edəcəyik. Allah hər birindən razı qalsın. Deməli, əziz dostlar, 500 rubl ağdaşlı bacımız, bacı da ümumilikdə 1000 rubl göndəribdir. 500 evin alınmağına, 500 evin tikilməyinə.
Və 2000 rubl, ümumilikdə 4000 rubl Sabıra baxdı, Emin qardaşı olubdur. 2000 Səbuhu qardaşın evinin tikilməyinə, 2000 Əfayət bacının evinin alınmasına. Deməli, əziz qardaşlarım, əziz bacılarım, diqqətlə, əgər bizi izləyirsinizsə, diqqətinizi qaçırtmamısınızsa, yəqin ki, xərclənən vəsaitlər inşallah ki, burada indi bu hesablamada qeydə alınmayacaq. Deməli, əlimizdə olan vəsaitlər, yəni evə xərclənəcək vəsaitləri hesablayıram. 1500, 2000, 5000, 5500, 6500, 7500, 8000, 9000, 10000, 10500, 11000, 12000, 13000, 14000, 15000, 15500, 16500, 16500, 17, 18, 19000 rubl. 19000 rubl. Bir də hesablayaq əziz dostlar. 1500, 2000, 5000. 5500, 6500, 7500, 8000, 9500, 10500, 11000, 12, 13, 14, 15, 15,5, 16,5, 17, 18, 19000 rubl. Bəli, 19000 rubl. Manatlarımızı hesablayaq, izləyicilər, manatlarımızı hesablayaq. Manatlarımızı 10 manat, 15 manat, 25, 35, 45, 55, 65, 95, 105, 155, 179 manat. Üstə gəldik 179 manat. Xahiş edirəm, çəkilişimizi bəyənəsiniz əziz dostlar. Bir də manatlarımızı hesablayaq, sizə qurban. Manatlarımızı bir də hesablayırıq. 10 manat, 15 manat, 25, 35, 45, 55, 65, 95, 105, 155, 179 manat. Bəli, 19000 rubl, 179 manat. Əziz izləyicilər, təkrar edirəm, 19000 rubl, 179 manat. 6 gün ərzində Səbuhu qardaşın evinin tikilməsi məqsədi ilə, deməli, evin tikilməsi məqsədi ilə bax bu vəsait göndərilib. Ev tikilməsi məqsədi ilə. Əlavə xərcləri də qeyd elədim. Özünüz gördünüz. Deməli, 19-u vururuq 26-ya. Bu eləyir 494 manat. Üstə gəlir, əziz dostlar, 179 manat. 179. Eləyir 673 manat. 673 manat. Bir də hesablayaq əziz dostlar. 19-u vururuq 26-ya. Üstə gəlir 179. 179. Bəli, eləyir 673 manat. Əlimizdə hələlik olaraq 673 manat pulumuz var. İndi həftə ərzində xərclədiyimiz vəsaitləri hesablayaq. Həftə ərzində nələr xərcləmişik? Deməli, 18 manat mismar şurupa bir vermişik, 6 manat 12 ədəd xamuta vermişik, 200 manat əsəd tutuya vermişik, 50 manat yol pulu vermişik. Murad ustanı yola salmaq üçün, əziz dostlar, 50 manat xərcimiz çıxdı. Allah Murad ustanı muradına çatdırsın, inşallah. 10 manat 2 paçka şurupa vermişik, 15 manat şunur almışıq əziz dostlar və 430 manat isə Salih İnşaatdan santexnik elektrik materialları götürmüşük. 430 manat. Deməli 430 əziz dostlar, 430 üstə gələk 180 manat. 610 manat götürmüşdük, 610-dan 180 manat geri qaytarmışıq, vazbırat eləmişik. Yəni 2 top şunur, biri 55 manatdan 110 manat və bir top isə
70 manatdan 180 manatı geri qaytardıqdan sonra 610 manatın olub 430 manat. Deməli indi ümumi xərcimizi hesablayaq. 18 üstə gəl 6 manat üstə gəl 260 275 275 və 430 729 729 bir də hesablayaq xərcimizi 18 266 276 281 281 gel, 430 Bəli 729 manat həftə ərzində Səbuhun evinə xərcimiz çıxıb 729 manat xərcimiz çıxıb və sonuncu hesabatımızda ayın 8-ci günü hesabatımızda 3293 manat borcumuz var idi. Üstə gəlli 3293 manat. Bu elədi ümumilikdə əziz dostlar 4022 manat. 4022 manatdan çıxırıq əlimizdə olan 673 manatı. Çıxaq 673-ü. Hal-hazırda 3349 manat əziz dostlar. 3349 manat Səbuhunun evindən borcumuz var. Minus 3349 manat. Bu Səbuhunun evindən əziz dostlar, Səbuhu qardaşın evindən yaranan borcumuzdur. 3349. Allahın izni ilə, Allahın izni ilə Əfayət bacının evini qısa bir müddətdə alıb və evimizi ala ala da pulunu yığa yığa da İnşallah Səbuhu qardaşın da evi tikilib başa çatacaq. Səbuhudan keçirik Əfayət bacıya. Deməli Əfayət bacı Afayət bacının əziz dostlar evinin alınması üçün sonuncu səfər bu şəxslər maddi yardımlar yollayıbdı. 500 rubl Masallı rayonunun Qızılağac kəndindən Əlibalanın adından 100 manat Gəncə sakini Ramil qardaş 2000 rubl Sahatlı rayonunun Seyidlər kəndindən Seyid Mirqəfər əmi 2000 rubl Ağcabədli rayon sakini Allahverdi Gülay balamızın atası 1000 rubl Şəmkirdən Nunu balamız 20 manat Bakı şəhərindən Möminə anamız ümumilikdə 50 manat yollamışdı 20 manat Samaya nəniyə 10 manat Şöhrədə 20 manat Əfayət bacının evində alınmağına 500 rubl Lənkəranlıq qardaş ümumilikdə 1000 rubl yollamışdı 500 benzin pulu 500 Elnurə bacıya çay pulu, 500 evin alınmasına 50 manat Fransadan Nuray balamızın adından əziz dostlar. Deməli 115 manat, 115 manat dünən özünüzdə çəkilişə baxdınız, gördünüz. Masallıdan Ruslanın dostu yollamışdı aliyə ərzaq pulu aldıq 115 manat aparıb aliyə təqdim elədik. 2000 rubl Moskvadan masallı balası 500 rubl qeyd elədim Rəşad qardaş uşaqlara şirniyyət pulu 2000 rubl Moskvadan Aqsu sakini Ağa Məzahir qardaş tərəfindən Ağa Məzahir 5000 rubl Cəllabat sakini adını çəkilməsini istəməyən bir Cəllabat sakini Bəli, Aqsu sakinləri Moskvadan əziz dostlar, Aqsu sakinləri Metki Akutnik kanalının bax üzvüdür. Ağa əmi və Məzahir əmi tərəfindən hər əsi 1000 rubl olmaqla yollayıbdı. 5000 rubl qeyd etdim, adını çəkilməsini istəməyən Cəllabat sakini. 1000 rubl Novosibirdən Türkan bacımız, Bərdəli bacımız. 20 manat Daşkəsən rayonunun Quşçular kəndindən Füzuli. 500 rubl Tərtərli Həkim qardaş 3000 rubl Əmirxan əmi
1000 rubl Moskva şəhərindən Toğuz sakini Royal qardaş, 5 manat Bakı şəhərindən Vuqar qardaş, 500 rubl Sapojnik qardaşımız, 1000 rubl Bir Allah bəndəsi, 500 rubl İlqar Cümşüd oğlu, 1000 rubl Yekaterin Puruqdan Rövşən qardaş, 2000 rubl Samara şəhərindən Eysəbər Qəzənfər qardaşlar, Qəzənfər balanın adından, Eysəbər Qəzənfər balanın adından, 1000 rubl Gəncəli Rövşən qardaş, Qazi atası, Allah qazimizə şəfa versin, 500 rubl Sankt-Peterburq şəhərindən bir bacımız, 500 rubl Moskvadan Libios bazarından Ağzıbədli qardaş, 500 rubl Volqaqaraddan Kürdəmirli Şahlar, 10 manat Mirəli Hə, 10 manat Mirzahan kənd sakini olan qardaş bundan əvvəl də 50 manat yollamışdı, var olsun qardaş. 1000 rubl Surqut şəhərindən Məmmədovlar ailəsi, 500 rubl Masallı Qabil, 500 rubl Qubatlı rayonunun Muradxanlı kəndindən Əkbər Kamilov, Əkbərov Kamil, 500 rubl Göyçaylı Samil, Şamil, Göyçaydan Şamil, 500 rubl Şəmkir rayonunun Çənlibel kəndindən qardaş, 500 rubl Ağdaşlı bacı ümumilikdə 1000 rubl yollamışdı, 500 də Səbuhi qardaşın evinin tikilməyinə. 1000 rubl Lənkəranlı Rafət, 500 rubl Hacıqabullu Davud, 500 rubl Podolskidən Ağzıbədili qardaş, 2000 rubl Ağzıbədili Vəfa, 10 manat Bakı şəhərindən Xatirə bacı, 1000 rubl Şəkinin kiçik dəhnəsindən Qurban əmi, 10 manat Arzu qazimiz, Bərdəmizin qazi fəxrimiz, 1500 rubl Səlyanlı Əkrəm, 500 rubl Bərdəli Bir Allah bəndəsi, 1000 rubl Murmanski şəhərindən Eyvaz əmi, 1000 rubl Sapojnik qardaş, 500 rubl Zakatalan Əliyabad kəndindən qardaş, 1000 rubl Masallı rayonunun Qızılağaz kəndindən Əli Balan adından, 10 manat Yevlaqdan 10.000 rubl, 10.000 rubl Yevlaqlı Ramil qardaş, 500 rubl Qumru Rinat Balan adından, 500 rubl Bərdəli Fuad, 2000 rubl Gədəbəyli qardaş, 2000 rubl Ağdaşlı qardaş, 500 rubl Sənibar bacı, 500 rubl Seyid Mirqəfər əmi, 500 rubl Ağzəbədli rayonunun Hindar kəndindən Samir qardaş, 10 manat Orxan qardaş Bakı şəhərindən, 500 rubl Şəmkirin Çınarlı qəsəbəsindən qardaş, 10 manat Kirvə Nizami, 1000 rubl Ağdam sakini Nihat Əkbər balanın adından, 500 rubl Gürdüstanlı Natiq, 500 rubl Ağdamlı balası, 500 rubl Ağdamlı Aqil, 500 rubl Masallı rayonunun Qızılağaz kəndindən Əli balanın adından yenidən, 1000 rubl Ağzıbəddən Nizat, 20 manat Usta Murad övladı Məhəmməd balanın adından Allah qorusun, 500 rubl Şəkinin kiçik dəhnəsindən Qurban əmi Raya bibinin adından, 500 rubl Ağzıbədi Nəzrin balanın adından, 1000 rubl Ağzıbədi İsmail Elməddin adından, 500 rubl Pak Moskvadan Namik, 500 rubl Rafət Usta Murad qardaşın övladı Məhəmməd balanın adından, 10 manat Babaş Usta, 100 rubl Baskallı Əli əmi, 5 manat Elgün Bərbər oğlu Oxtay balanın adından, 6 manat Fransadan Mələk Arya balanın adından, 5 manat Rəvan Ramal oğlu tərəfindən, 500 rubl Yevlaqlı Fuad qardaş, 100 rubl Səfa ana yolluyuq, 500 rubl Cəlləbatlı Rauf Ceyran balanın adından, 500 rubl Yaroslavdan qardaş, 500 rubl Qubalı baba qardaş, 3000 rubl Moskvanın Pitsuti bazarından qardaşlar, 10 manat Ruslan qardaş,
1000 rubl Akif qardaş və 2000 rubl Sabirabadlı Emin qardaş. Ümumilikdə 4000 rubl yollamışdı 2 Səbuhun evinə, 2 Əfayət bacının evinin alınmasına. Əziz dostlar, gəlin hesablamamızı bir yerdə hesablayalım. İnşallah ki, görək nə qədər yardım gəlibdir büdcəmizə. Deməli, rubullarımız hesablayırıq 500, 2500, 4500, 5500, 6000, 8, 10, 15, 16, 16, yarım, 20, yarım, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31, 31, yarım, 31, yarım, 32, 32, 31, yarım, 32, yarım, 33, 33, yarım, 35 yarım, 36 yarım, 37, 38, 38 yarım, 39 yarım, 40 yarım, 41, 42, 52, 53, 55, 57, 58, 58 yarım, 59, 60, 60 yarım, 61, 62, 63, 63, 64, 65, 66, 66, 66, 66, 66, yarım, 67, 68, 71, 72, 73, 74.200 rubl. 74.200 rubl. Bir də hesablayaq, əziz dostlar. Olar ki, hesablamadan yanlışlığım olar. Deməli, bir də hesablayırıq. 500, 2500, 4500, 5500, 6000, 8, 10, 15, 16, 16 yarım, 19 yarım, 20 yarım, 21, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 30, 31 yarım, 31 yarım, 32 yarım, 33, 33 yarım, 35 yarım, 35 yarım, 36 yarım, 37, 38, 38 yarım, 39 yarım, 40 yarım, 41, 42, 43, 43, 44, 45, 46, 47, 48, 48 yarım, 49, 50, 50 yarım, 51, 52, 53, 54, 55, 56, 56, 56, 56, 56 yarım, 57, 57 yarım, 60 yarım, 61 yarım, 63 yarım, 63.500 rubl. Deməli 63.500 rubl. 63.500 rubl. Bir də hesablayaq, əziz dostlar. altı, yedi, sekiz, dokuz, on,
15, 16, 16 yarım, 20 yarım, 21, 22, 23, 24, 25, 26, 27, 28, 29, 29, 30, 31 yarım, 31 yarım, 32 yarım, 33 yarım, 35 yarım, 36 yarım, 37, 38, 38 yarım, 39 yarım, 40 yarım, 41, 41, 42, 52, 53, 55, 57, 58, 59, 60, 61, 62, 63, 64, 65, 66, 66, 66, 66, 66, 67, 68, 71, 72, 73, 74 mi? 200 rubl. Bəli. Rublumuz 74.200 rubldu. 74.200. Manatımızı hesablayaq. Manatımız nə qədərdir? Deməli, getdiyi manatımıza 100 manat. 100 manat. 120. 170. 170. 170. 170. 170. 190, 195, 195, 195, 195, 205, 205, 205, 205, 205, 215, 225, 200 35, 245, 255, 275, 285, 290, 290, 301, 301, 301, 301, 311, 311, üstə gələk 111 manat. Bir də hesablayırıq manatlarımızı, əziz dostlar. Deməli, 100 manat, 120 manat, 170 manat, 190 manat, 195 manat, 205 manat, 205 manat, 205, 215, 225, 225, 225, 235, 245, 245, 265, 265, 275, 280, 291, 291, 291, 301, 291, 291, 291, 301. Hə, 301 gəldi. Bir də hesablayaq manatımızı. 100 manat, 120 manat, 170 manat. 170'dan sonra 190, 190, 195, 195, 195, 190, 205, 205, 205, 215, 225, 235, 225, 225, 235,
245 245 245 245 265 275 280 291 291 291 291 301 290 301 manat. Bəli, 301 manat əziz dostlar. 301 manat. Deməli 301 manat. 74200 rubl 301 manat. 74-ü vururuq 26-ya. 1924 manat. Üstə gəldik 200 rublu. 6 manatda onu gəldik. 1930 manat. Üstə gəldik 301-i. 2231 manat. 2231. Bir də hesablayaq. 2231 manat. 74 vuraq 26-ya. Üstə gələk 6 manat. 200 rublu. Üstə gəldik 301 manatımızı. 2231. Bəli. 2231 manat. Bu pulun üstünə gəldik, əziz dostlar. Əlimizdə olan 3577 manatı. Üstə gəldik 3577. Ay maşallah, ay maşallah, ay maşallah. 5808 manat. Dəyərli izləyicilər. 5808 manat. Bəli, eşq olsun eşən sevərlərə, eşq olsun böyük ailəmizə. 5808 manatımız əlimizdə var. Pənah qardaşımız qeyd edib ki, axırda 5000-də 5000 qalanda inşallah onu da mən ödəyəcəm. İndi hal-hazırda bizim qarşımızda neçə min manat kəsirimiz var. Onu məndən qabaq siz hesablayın. Bir dəqiqə mən bunları nöqtələyim, əziz dostlar. Deməli, üstə gəlir 5000 pənah qardaşın deyək. Deyək ki, 5800 10800 manatımız var, minus 21000. 10200 manat, əziz dostlar. Ay, Allah sənə rəhmət eləsin, Əlzadə əmi. Ruhun şad olsun, Əlzadə əmi. Kaş sağ olaydın, Əlzadə əmi. Kaş sağ olaydın, Əlzadə əmi. Bir zəngin, bir dənə zəngə, bir zəngə deyərdim ki, so, bağla, 10000-i də mən göndərdim. Ruhun şad olsun, Ərzadə əmi. Allah bu dünyadan köçənlərimizə qəni-qəni rəhmət eləsin. Əziz dostlar, 10200 manatı, ay Allah, sağ qurban olum. Bax, bu videoya baxanlar var ya, bax, bu çəkilişə baxanlar, buranın and olsun, hərə 2 manat. Bak, 2 manat indi açsaydınız, yox. 2 saatdan sonra bir dənə video çəkərdim ki, tamam. Elə tamaşaçılarımız hələ 2 manat, 3 manat yolladı, bağlandı. Dostlar, əziz qardaşlar, 10200 manat pulumuz qalıbdır. Xahiş edirəm, özünüz hər şeyi məndən yaxşı görürsünüz və bilirsiniz. Dönə-dönə xahiş edirəm, maddi dəstəyinizi əsirgəməyin. Şöhrət qardaşa, əziz dostlarım, əziz qardaşlarım, 400 manat kartına pul vurmuşdum. Bizdə isə Şöhrət qardaşın 385 manat ehtiyat pulu var idi. 10 manat da Bakı şəhərindən Möminə anamız yollamışdı. İndi Şöhrətin bizə hal-hazırda, deməli, 385, 395. Belə deyək, 5 manat borcu var. Allah şəfa versin, bir neçə gündən sonra Şöhrət qardaşdan müalicəsini başa vurub gələcək. Sizlər var olun ki, Şöhrət qardaşı da dəstək olursunuz. Deməli, Namiq qardaşın 12 manat borcu var. Namiq qardaşa
Kogalin şəhərindən Etibar qardaş 1000 rubl göndəribdi. Hələ bu pulu çıxmıram, əziz dostlar. Dəyişiklik nə varsa onu deyəcəm əziz dostlar. Əvvəlki hesabatımızdan bəri bəzi adamların hesabında dəyişiklik yoxdur deyə onları adlarını çəkməyəcəm. Kimin hesabında pulu var? Onu qeyd edəcəm sadəcə olaraq. Və kimdən pul xərcləmişik onu deyəcəm. Emin Şahlaroğlunun 163 manatı var idi. 10 manat Şəmkirli Nəcibə bacı yollayıb. 1000 rubl Şamaxı Eysəvər. 40 manat Bakı şəhərindən Ağdam sakini Mübariz qardaş. Və 2000 rubl da Gədəbəy sakini 16 yaşlı Elvin balamız yollayıbdır. Demək olar ki, əziz dostlar, Eminin bu ay üçündə müalicəsinin pulu, demək olar ki, qoy hesablaya konkret, deməli 3000 rubl 50 Azərbaycan manatı. 3 bura 26-ya bərabər üstə gərək 50 manat. Bərabər 128 üstə gərək 163. 9 manat olsa Eminin bu ay müalicəsi pulu düzəlir. Bəli, Eminin bu ay müalicəsində pulunu da toplamışıq. Maşallah olsun böyük ailəmizə. Allah sizləri bəd nəzərdən qorusun. Mənim ürəklərim, mənim qardaşlarım, can ciyərlərim. Allah sizdən razı olsun. Baxın, birdən şikayətləndi ki, borç var. Borç var amma əziz dostlar, görülən işi nədənsə gözə gətirməyə biraz çətinlik çəkirik. Axı bu qədər də iş görülübdür. Baxın, bu qədər də iş görüldüyü halda rəsmi halan bizdə 10 manatı var. Yeviskidən Daşqın qardaşın ailəsi yollayıbdır. Allah ailəsini qorusun Daşqın qardaşımızın. Yadınlaşan deyim əziz dostlar. Sonra yadınma çıxacaq. Bax, efirimizdə xəstəliyin adını deyə bilmirəm əziz dostlar. 4 övladı ilə bizə video çəkib yollayan bacı var idi. Bacı. Anapres xəstəliyi. Bax, belə bir ad var idi. Deməli, o bacının bizdə əziz dostlar 2000 rublu var idi. Deməli, 1000 rublunu Moskvadan Masallı balası yollamışdı. 1000 rublunu Tovuz sakini Royal. 2000-də Riga'dan İdris Balağın adından göndərilib. İndi çəkiliş telefonla gedir deyə çeki göstərə bilmirəm. Bugün ailəyə, əziz dostlar, 50 manat pul yollamışam. 50 manat. Çünki məndən pul istədi, dedim bacı, valla, bilmirəm siyahı ofisdədir nə qədər pul var məndə. Dedi, varsa 20-30 manat yollar, mən də 50 yolladım, dedim inşallah qalığını da ofisdə hesabat eləyəndə yollayacağım. İndi belə çıxır ki, bacının bizdə bütün 2000 rublu var. Belə deyək də 4000 rubl göndərilib. 4000 rubl. 4000 rublumuz da eləyir. 4 vura 26-ya 104 çıxar 50 manat. 54 manat bizdə pulu var. Çəkilişdən sonra əziz dostlar, çəkilişdən sonra dərhal da həmən hesaba yollayacağım. Kim istəsə, kimə maraqlıdırsa sadəcə deyirəm, istəsə çekini də yollaya bilərəm. Dən görüm, mən niyə çarxıram? Hə, bax, elə indi ekranda bax, gördüyünüz bu çek, əziz dostlar. Baba, indi sağına da baxın, sağına da baxın. Deməli, baba, indi yolladım. Çünki fikirləşirdim ki, telefon montaj olmayacaq. Telefon montaja girməyəcək. Hər iki çek, deməli, 48 gördüyünüz 50 manatdır, yəni məndən 2 manat çıxıb. 48 gedib, tamam, çatıb ona. Bu da 54 manatdır. Burada deməli 3 manata qədər vəsait
Məndən çıxır, halal xoşu olsun, ailəyə ehtiyacı var. İndi izləyəcəcək deyəcək bu nəfə nə var da, burada danışa-danışa çəkardan aldı. Dostlar, çəkiliş, bax çəkiliş montaj olunub, efirə verilibdir. Hansı çəkilişdəki, hər hansısa bir hesab nömrəsi çək görməyəndə bilin ki, o video montaj olunmuyor. Amma bu montaj olunan videodur. Leyla Balaqa gəlir, 500 rubul, yeganə bazı, meyvə pulu yolluyubdu. Zahidin 232 manatı var, əziz dostlar. Bəlkə bu Zahidin borcunu çıxardıq, ümumi borca yazan sizə qurban olaram. Onsuz da bu Zahidə Allah qapı açsın, hələ ki qurban olduğum çörək yolunu açmayıbdır. İnşallah da bu qalsın, elə bu adımda da qalsın, həyat da, nə bilmiyorlar. Heç dəyişib də eləmirəm, elə qalsın adımda. Zahid mən hissləndirəndə deyirəm, zahid hələ borcum var, biraz gözlə. Onu silsəm, zahid biləcək ki, da boş da yoxdur. Amma yenə ondan biraz qabağını alma olur. Allah ömür versin, Allah qapısını açsın, yazıqdır. Allah işıq yol açsın, çox çətin vəziyyətdə yaşayır. İnşallah, işlərimizi seyrəldə, əziz dostlar, zahidə də bir nəsə fikirləşəyim. Çox çətin vəziyyətdə yaşayır, yoldaşla xəstədir. Adamın ürəyi ağrıyıb, daxaldan zədən bir maşın daşı alıb, bir maşın qoyub. Baxar da indi gələcək işimizə, qurban olma Allaha. Köçəri İlnarənin 1000 rublu var, Qəbələ Rafail qardaşı yollayıbdır. Rafail qardaş da sağ olsun ki, İlnarəni yaddan çıxartmır. Ceyranı 800 manatı durur bizdə. Ceyranı 800 manatı durur bizdə. Hər dəfə bu, ümumi borç gəlib çıxmır da mənim qarşıma. Ümumi borc. Ay qadan alaram. Ümumi borcumuz 1560 manat. Əsas dostlar, 1560 manat ümumi borcumuz. Deməli 234 Zahidin borcu, 1560 ümumi borc. 1794 manat əsas dostlar borcumuz var. Yəni o borc qalıb bax bu oyunumda. Və o borç məni çox sıxır, əlavanın borcunu şükür yaradana, artıqlaması ilə yığdıq, var olsun qardaş bacılarımız. Allah hər bir zaman canlarını sağ eyləsin inşallah. Deməli, Mehriban birbirində pulu var idi, onu demədim, 10 dollar birdi, 5 manatlar birdi, səhv eləmirəmsə. Canlımız da ola bilsin ki, canlı da səbələr. Hə, Firuzə bacının, əziz dostlar, 1190 manat borcu var idi, 100 manatlıq. Sırağa gün bazarıq elədi, qaldı 1090 manat pulu bizdə. 1090 manatı qalıbdı. Türkan balanın 17 manatı var bizdə. Əziz dostlar, səhv eləmirəmsə 17 manatı var bizdə. Səhv eləmirəmsə. Və Hüseyin balamızın isə 7922 manat pulu var bizdə. Əziz dostlar, Allah sizlərdən razı qalsın. Uca Tanrı hər bir zaman canınızı sağ, ömrünüzü uzun eyləsin. Qeyd edirəm, əsas hədəfimiz Əfayət bacının evinin alınmasıdır. İnşallah Əfayət bacının evinin alaq vaxt azdır, əziz dostlar. Vaxt çox azdır. Səbuhu qardaşın da evindən sabahlarım əsəb ustamız gəlib, bir günün işi qalıqdır. Yəni yerdə qalan mişardaşı ilə toyuqlara hin və bayırda ayaqlı yolu tikib, əsəb ustayla da hesablaşacaq, görəcəyik əsəb ustamıza nə qədər borcumuz qalıqdır. İnşallah, heç kimi gözünü qırmaq istəmirəm, heç kimi ruhdan salmaq istəmirəm, hər şey, bax, belə olacaq, hər şey belə olacaq. İnşallah, sizləri
Gözəl gözəl, möhtəşəm möhtəşəm çəkilişlər hələ qarşıda gözləyir Səbuha qardaşın evində. Super çəkilişlərimiz olacaq. Nəhayət bazının evini alacaq, ev gördüsü eləyəcəyik, gedib nə bilim onun balalarını yığacaq isti ocaq qarşısına. Baxanda deyəsiniz, bəh, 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 Elşən qardaş, sağ ol, Elşən qardaş, sağ ol deyəcəksiniz və Allah Taala o qədər bizə bərəkət verəcək, o qədər hamımızın başımızdan ruzini tökəcək ki, elə ancaq səhər yuxudan duranı deyəsiniz, qoy Elşənə 500 rubl göndərim, ondan sonra gedim işə. Və axşama qədər qaydanda cibinizdəki pulu sayarsınız ki, Elşənə yolladığınız 500 rublun 15-20 dəfə artığını Allah sizə geri qaytarır. Valla mən seyid deyiləm, amma baba tərəfim, yəni ulu babalarım, babam da daha doğrusu, ulu yox, babam. Atamın atası tanıyanlar tanıyır kimi olubdur, alim olubdur, dini alim olubdur. Yəni, mən qəlbi təmiz insanam, bunu mən demirəm, bunu bizə yardım edən, 4 ildir yardım edənlər deyir ki, Elşən hansı günü yardım edirəmsə kanalıya, həmən günü hər şey yaxşı olur. Nəysə, dostlar, sınamaq istəsəniz, elə indi 500, 1000 manat, 10 manat yolluyun sınayın da. Bəxtinizi sınayın, görün, həqiqətən düz deyirəm, yoxsa səhv deyirəm. Allah sizdən razı olsun, yardım əlinizi ucatanlığı kəsməsin. Allah etdiklərinizin hər birini övladlarımızın qarşısına çıxartsın. Sağ olun, məndən hələlik bu qədər canlı yayımız da ola bilər. Əgər videomuz efirə tez gedibdirsə, yəni siz efirdə baxırsınız hələ burada, bu deyə qədər siz bu çəkiləcəyini bilmirəm, saat neçədə baxırsınız, amma hələ Azərbaycan Bakı vaxtı ilə saat deməli 7-yə qalıb. 7-yə qalıb. Baxmayaq ki, siz bunu indi saat neçədə baxırsınız. Nəysə, sağ olun. Allah sizdən razı olsun. Gecəniz xeyrə qalsın.